Astara rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Orxan Məmmədov saxlanılıb. Şəxs axtarış zamanı ondan marixuana naşıya alınaraq götürülüb. Araşdırmalarla onun narkotik vasitəni əldə etdiyi mənbə də müəyyən edilib və bu istiqamətdə keçirilən əməliyyat tədbirləri nəticəsində Astara rayon sakini Təbriz Mirzəyev saxlanılıb. Keçirilən baxış zamanı onun üzərindən və yaşadığı evin həyətindəki yarım tikilidən 8 kiloqramdan artıq marixuana aşkar olunaraq götürülüb. Qeyd edək ki, bu ilin ötən dövr ərzində Astara rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar 57 fakt aşkarlanıb. Həmin faktlar üzrə 14 nəfər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri, 36 nəfər barəsində isə digər qəti imkan tədbirləri seçilib. Qanunsuz dövriyyədən 47 kilograma yaxın narkotik vasitə çıxarılıb ki, onun 20 kilogramdan artığı güclü təsir edici xassiyə malikdir.